Salam gənclər, MAQ-ın yeni buraxılışında xoş gördük hər birinizi. Dostlar, müasir dövrdə təqaüdlü proqramlardan istifadə edərək xaricə təhsil almaq məsələsi çox aktualdır. Elə biz də bugün MAQ-ın studiyasında xaricdə təhsil almış tələbələrlə birgə söhbətimizə davam edəcəyik. Amma əvvəlcə Britaniya məzunlarının mükafatlandırma mərasimi ilə bağlı tədbirdə iştirak etdim. Gəlin birlikdə izləyək. İzləyək. Salam gənclər, bugün British Council və Böyük Britaniya səfirliyinin Azərbaycanda Study UK məzun mükafatlandırma müsabiqəsi keçirilir. Bu mükafatlandırma mərasimində 12 finalçıdan 5 qalib seçiləcək. Gəlin birlikdə tədbirdə daha yaxından iştirak edək. Cənab Trexo, bizə və tamaşaçılarımıza bu tədbirlə bağlı məlumat verə bilərsinizmi? Əlbəttə. Öncəliklə, konsulluq olaraq burada olmaqdan çox həyəcanlıyıq. Biz artıq 4-cü dəfə İngiltərə məzunlarının mükafatlandırılmasını qeyd edirik. Mükafatlandırmanın əsas məqsədi İngiltərəyə təhsil almağa gələn və ölkəsində məzunların cəmiyyət inkişafına verdiyi töhfələrin və spesifik bir sahədə qazandığı uğurların tanınmasıdır. Bizim mükafatlarımız 4 kateqoriyada təqdim olunur. Mədəniyyət və yaradıcılıq, biznes və innovasiyalar, elm və dayanıqlılıq, sosial fəaliyyət. 2000 müraciətçi arasından bugün tədbirdə 12 finalçı iştirak edir. Konsulluq tərəfindən azərbaycanlı gənclər üçün faydalı ola biləcək hansı layihələr həyata keçirilir? Düşünürəm ki, İngiltərə təhsilini unikal edən bizim sənaye sektoruna yaxın işləməyimizdir və iş dünyasına atılmadan sənayedə işləmək gənclər üçün imkandır. Və bu sadəcə öyrənmək, araşdırmaq imkanlarından da əlavə həqiqi iş dünyasının bir parçası olmağı imkan verir. Məcburi deyil ki, sən İngiltərədə işləyəsən. Bu, sadəcə dünyanın hər yerində əmək bazarında ola bilmək imkanı verir və azərbaycanlı gənclər İngiltərədə oxumaqla bu kariyera hazırlığından yararlana bilərlər. İngiltərə təhsil sistemi ilə ən yüksək səviyyədə olan ölkələrdən biridir. Bəs bu keyfiyyətdən azərbaycanlı gənclərin də fayda götürməsi üçün nələr edilib? British Council İngilis dilinin təhsili ilə bağlı kurslar, təlimlər keçirir və pandemiya dövründə bütün bunlar onlayn formada həyata keçirildi. Bütün bunlar gənclərə kömək məqsədi daşıyır və bu səbəbdən konsulluq Azərbaycandakı təhsil sənayesi ilə yaxın işləyir. Eyni zamanda konsulluq onlayn İngilis dili müəllimləri birliyini yaratdı və bu, yüzlərlə İngilis dili müəlliminin bir araya gətirən çox uğurlu bir layihə oldu. Onlar Britaniya ilə Azərbaycan universitetlərinin arasında əlaqə yaratmaq, təhsildə yeniliklər və daha yüksək təhsil reformasiyaları həyata keçirmək üçün nazirliklərlə əməkdaşlıq edirlər. Bizim həmçinin dövlət tərəfindən maliyyələşən layihəmiz də var və bu layihə gənclərə ingilis dilini öyrənməkdə və müxtəlif resursları tapmaqda kömək edir. Bu layihə xüsusi olaraq fiziki məhdudiyyətli uşaqlar üçün dizayn edilib. Qeyd etdikləriniz demək olar ki, sadəcə ingilis dilinin öyrənilməsi ilə bağlıdır. Bəs digər ixtisaslar üzrə hansı işlər görülür? Konsulluq olaraq biz daha çox dərəcə proqramları hazırlamaq üzərində çalışırıq. Çox sevindirici haldır ki, azərbaycanlı tələbələr İngiltərəyə təhsil almağa üz tuturlar və bu tələbələr qayıtdıqdan sonra Azərbaycanın da təhsilinə böyük qatqılar verə bilərlər. Mr. Ambassador, my last question will be about your own observation. Cənab səfir, sonuncu sualım isə sizin şəxsi müşahidələrinizə əsaslanır. Sizcə, Azərbaycanlı gənclərin İngilis gəncləri ilə arasındakı əsas fərq nədir? It's a fascinating question, of course. I mean, every country's people are different in some ways. Möhtəşəm sualdır. Təbii ki, ölkələrin bir-birindən fərqli və oxşar cəhətləri var.
Azərbaycana gəldikdə gördüyüm əsas fərq ailə dəyərlərindəydi. Britaniyada gənclərin ailə hissiyatı daha məhduddur. Digər fərqli məqam isə bundan ibarətdir ki, mən nə zaman gənclərlə ünsiyyət qursam və onların gələcək planları ilə maraqlansam, görürəm ki, onların arzuları öz ölkələrinə töhfə verməkdir. Bu çox təsirlidir. Çünki Britaniyada insanların məqsədləri daha individualdır və onlar öz şəxsi inkişaflarına yönəlirlər. Lakin Azərbaycanda insanlarda cəmiyyət qayğısı var. Bugünkü tədbir təbii ki, mənim üçün çox əhəmiyyətli idi və qalib olmaq mənim üçün çox əhəmiyyətli idi. Çünki Böyük Britaniyadan qayıtdığım müddətdən sonra 5 ildir ki, artıq təhsil sahəsində çalışıram və bu istiqamətdə mükafat almaq təbii ki, gördüyüm işlərin dəyərləndirilməsidir və bu da məni çox sevindirir. Dostlar, mükafatlandırma mərasimi bitdi. Biz də öz növbəmizdə bütün qalibləri təbrik edirik, onlara gələcək fəaliyyətində uğurlar arzulayırıq və ümid edirik ki, xaricdə təhsil almaq istəyən bütün tələbələrimizə ilham verə bildik. Sağ olun, salamat qalın. Sujetimizi izlədik, istədiyi mövzumuzu qonaqlarımızla birgə müzakirə eləyək. Bugünkü mövzumuz əslində Azərbaycanın tələbələrin xaricdə təhsil və təcrübə imkanlarıdır. İstərdik müəllimimizə sual verək, çünki müəllimimiz AD Universitetinin George Washington Universiteti ilə birlikə əməkdaşlıq etdiyi ikili diplom proqramı ilə bağlı bizə məlumat versin. İlk olaraq təşəkkür edirəm sizə, bizi bu verilişə dəvət elədiyinizə görə. Bizə təşəkkür edirik gəldiyiniz üçün. Xoş gəlmişsiniz. Çox sağ olun. Bəli, bu ikili diplom proqramı, ikili diplom proqramı, deməli magistratura proqramıdır və tələbələrimiz burada bir il Azərbaycanda yəni AD Universitetində təhsil alır və bir iki semestrə yaxın Amerika Birləşmiş Ştatlarının George Washington Universitetində təhsil alırlar və bu təhsilin sonunda onlar artıq iki dənə diplom əldə eləmiş olurlar. Birinci AD Universiteti tərəfindən data analitikası üzrə ekspert diplomu və digər diplomdakı kompüter George Washington Universitetinin təqdim etdiyi kompüter elmləri üzrə magistr dərəcəsi. Bu gördüyünüz kimi sanki belə deyirlər, sadə desə bir güllə ilə iki quş vurmaq kimi bir şeydir. Yəni 2 il ərzində 2 dənə diploma sahib olur. Müəllim, ümumiyyətlə gənclərimiz nələrdə təmin olunur? Yəni sizə tərəfinizdən dəstək necə olur? İstədik barədə danışasınız. Bu bir dövlət proqramıdır. Təkcə bizim universitet yox, bizimlə yanaşı bir neçə universitetdə artıq bu layihə başladılır. Tələbələr demək olar ki, bu təhsil müddətində tam təminatla, tam olaraq bütün təhsil qayğılarla təmin olunurlar. Yəni, o tələbənin ödənişsiz təhsil alması bu bir. Ümumiyyətlə, biləsiniz ki, gənclərimiz bunu daha yaxşı bilir. Kimlər xaricdə təhsil almaq istəyirlər, bu sahədə tədqiqat çox aparırlar. Biləsiniz ki, Amerikada təhsil sistemində ödənişsiz magistr təhsil almaq çox çətindir. Yəni, rəqabətlik olduqca yüksəkdir. Avropada bu bir bazı asandır, yəni ki, qəbul faizi biraz daha yüksəkdir. Amma Amerikada isə bunu almaq, Amerika Birləşmiş Ştatlarında bu təhsili almaq ümumiyyətlə çox rəqabətli olduğuna görə şanslar da azalır. Amma yəni bizim bu dövlətin belə bir qayğısı kimi, bir nəticəsi kimi, qayğısının nəticəsi kimi bizim tələbələr Amerikada ödənişsiz təhsil alırlar və Amerika diplomu ilə təmin olunurlar və hansı universitetdə, o universitetdə kifayət qədər Amerikada yüksək nüfuza malikdirlər. Və o tələbələrin buradan ora getməyi, yəni ki, təyyarə bileti deyək, onların vizası, onların tibbi sığortası, orada qalmağı, yəni ki, evlə təmin olunur, orada onlar təqaid alırlar, yaşam xərcləri və bütün bu təminat və universitetin, əlbəttə ki, universitetin təhsil haqqı da bura daxildir ki, bunu da bizim dövlətimiz qarşılayır. Bəs bu kimi təminatlar və bu proqramda iştirak etmək hüququnu qazanmaq üçün şagirdlər, tələbələr hansı kriteriyalara sahib olmalıdırlar? Çox sağ ol, bu da çox gözəl bir sualdır. Deməli, seçim prosesi bir neçə mərhələdə aparır. İlk seçim, yəni ilk ən azı hansı kriteriyalara malik olmalı? Tələbənin qiymətləri, biz 4 GPA deyilir buna. Ortalama balı haradasa 75%-dən yüksək olmalıdır, ortalama balı. Bu birinci şərt qoyuruq. İkinci şərt
dil sertifikatı olmalıdır. Beynəlxalq dil sertifikası. Burada IELTS götürülə bilər, TOEFL götürülə bilər və ya da ki Duolingo götürülə bilər. Bunların müəyyən bir keçid həddi var. Məsələn, IELTS-də bildiyimə görə 77 baldan yuxarı olmalıdır. Və bu kriteriyaları keçəndən sonra tələbə bir də ki ixtisasa uyğun bitirməlidir. Yəni ki, əgər bu kompüter elmlərinə sənədini verirsə, o ixtisasa uyğun fakültəni bitirməlidir ki, o sahədə biliklərə malik olsun. Bu kriteriyaları keçəndən sonra artıq sənədlərini bizim universitetin qəbul şöbəsindən təqdim eləyir. Bunlar, bu proseslər hamısı onlayn aparılır. Ondan sonra biz bu tələbələri ikinci bir testdən keçirdirik. Bunun bilik səviyyəsini, ixtisas üzrə bilik səviyyəsini təyin eləmək üçün. Bu ikinci mərhələdən keçəndən sonra artıq biz onları intervyuya dəvət edirik və bu intervyu nəticəsində onların motivasiyasını, ümumiyyətlə ixtisas haqqında bəzi ola bilər ki, bəzi suallar verilsin. Bunlar təyin olunandan sonra seçilmiş tələbələr artıq təklif olunur ki, öz sənədlərini bizim tərəfdən də artıq George Washington'a göndərilir onların siyasi, həmçin tələbələr özləri də fərdi olaraq öz sənədlərini universitetə, yəni George Washington Universitetinə təqdim edirlər. Onlar da o seçim prosesində iştirak edir və sonra da hər iki universitetin qərar verdiyi tələbələr, yəni seçdiyi tələbələr artıq növbəti mərhələdə artıq magistratura oxumaq şansını qazanmış olur. Gənclər bir semestr təhsil aldıqdan sonra yenidən vətənə dönürlər? Deməli, bir ili təhsili bizdə alırlar, adı universitində alırlar. Bəli, birinci ilin bu bir il ərzində dərslərin bəzini adı universitetin müəllimlərindən götürürlər. Deyim olar ki, yarısını da George Washington Universitetinin müəllimlərindən götürürlər, amma onlayn şəkildə, bir il bu şəkildə olur. İkinci ili artıq tələbələrimiz yayda ezam olunurlar artıq George Washington, Washington şəhərinə. Orada onlar yay semestri keçirlər. Yay semestrdən sonra bir də ki, növbəti payız semestrini tam olaraq George Washington, həmin Washington şəhərində olurlar və auditoriyalarda, George Washington Universitetinin auditoriyalarında artıq dərsləri dinləyirlər, onların dərslərini götürürlər. Və növbəti semestr yenə qayıdırlar bizim vətənimizə, artıq 5-ci semestrdir, çünki yay semestrində sayaq. Onda artıq bunlar magistr işini yerinə getirirlər, hal-hazırda bizim bu tələbələrimiz magistr işini yerinə getirirlər və eyni ilə də ki, bəzi seçmə dərsləri götürürlər ixtisaslarına uyğun olaraq. Bəli, elə istərdik gənclərimizin təcrübələrini də dinləyək, İbrahim, sizlə başlayaq. Ümumiyyətlə, siz də orada təhsil almışsınız, təcrübələriniz maraqlıdır və siz bu təcrübələrlə subyektiv olaraq, yəni Azərbaycan təhsilinə nələrə qata bilərsiniz, istərdik bu barədə danışasınız. Təşəkkürlər, mən də ilk növbədə dəvətinizə görə təşəkkürümü bildirmək istəyirəm. Mənim adım İbrahimdir dediyiniz kimi, proqramın ilk nəsəsiyyəsi tələbələrdən biriyəm. Ümumiyyətlə, proqramın ilk növbədə önəmini vurgulamaq lazımdır burada, müəllim də vurguladı bu barədə. Proqram kompüter elmləri və data analitikası adlanır və hər iki sahə dövrümüzün ən çox tələbat olan sahədir, xüsusən də gələcəyin sahəsidir. Bu sahəyə olan yatırım çox önəmlidir, gələcəyimiz üçün, Azərbaycan gələcəyi üçün çox önəmlidir, xüsusən də kadr cəhətdən. Çünki istənilən bir sahənin inkişafı kadr islahatından başlayır, düzgün kadrların düzgün mövqədə olmasından başlayır. Biz azərbaycanlı gənclər olaraq orada düşünürəm ki, həm bilik cəhətdən, həm bu sahədə xüsusən data analitikası, kompüter elmləri, IT sahəsində inkişaf etmiş, yəni oranın nəhəng şirkətlərinin yerləşdiyi Amerikada bu təcrübəni görərək, bu təcrübəni Azərbaycanda tətbiqinə məşğul olmalıyıq. Nəinki bizlər istənilən inkişaf etmiş ölkələrdə təhsil almış gənclər, bu təcrübəni eyni zamanda öz ölkələrindəki gənclərlə bölüşməlidirlər ki, ümumilikdə Azərbaycan olaraq bu təcrübədən faydalana bilək. Bəli. Təşəkkür edir. Aygül, bəs siz necə? Nə təcrübələri qazandınız? Hansı maraqlı hadisələr sizin başınıza gəldi Amerikada? Və əsas məsələ təhsilin arasındakı fərqdir. Yəni, siz özünüz fərdi olaraq nələri Azərbaycana gətirərdiniz? İlk öncə onu deyim ki, Amerikada təhsil, yəni keçdiyimiz dərslər daha çox tədqiqat yönümlü və yaxud da ki, sənaye yönümlü olaraq biz praktikada keçirdik dərslərin əsasında. Hansı ki, daha sonra həmin o təcrübəni, həmin dərslərdən qazandığımız bilikləri Azərbaycana qayıtdıqda daha rahat şəkildə biz də sənayədə və yaxud da ki, akademiyada tətbiq edə bilərik. Digər bir məqam isə bizim orada digər xarici ölkələrdən beynəlxalq tələbələrlə ünsiyyət qurmağımız və onların da təcrübələrini bizimlə bölüşmələri oldu ki, bu da bizim üçün çox müsbət bir cəhət olduğunu düşünürəm. Və şəbəkələşmə baxımından da, yəni bu sizə böyük bir motivasiya verdi. İstərdim, ümumiyyətlə, biraz texniki tərəflərindən danışdıq. Buyurun. Buyurun, sizin əlavə istəyərdim. Adım Natavandı. Demək ki, biz həm ADA-da oxuduq, həm George Washington Universitetində oxuduq.
Və buradakı hər iki sistemi gördükdən sonra mən öz şəxsən adıma deyə bilərəm ki, Ada Universiteti sanki xarici universitetin yerli modelidir. Yəni, dərslər strukturu cəhətindən, seçmə azadlığı cəhətindən, qiymətləndirilmə cəhətindən çox oxşardılar. Fərq nədə ola bilər? Yalnız Azərbaycanın verdiyi fürsətlər. Məsələn, Amerika bildiyimiz kimi qabaqçıl ölkələrdən biridir, texnoloji cəhətdən. Burada bəzi sahələr var ki, hələ Azərbaycanda inkişaf eləməyib. Bu sahələrlə marağı olan insanlar, məsləhət görə bilərdim ki, Amerikada oxusunlar. Məsələn, Cəlal özü virtual reallıq və artılmış reallıq dərslər götürülüb. Hansı ki, Azərbaycanda bu dərslər yoxdur. Düzgün tədris edilmir, çünki inkişaf etməyib. Lakin Amerikada bu kimi və digər dərslərin götürülməsi mənə gəl çox böyük bir töhfə verir bizim üçün və həmçinin Azərbaycana bu bilikləri gətirməyimiz çox böyük rol oynayır bizdə. Mən bir şey də qeyd edeyim. Bu iki tələbə haqqında qızlarımızı elə belə gətirməmişik. Bu iki qız hər iki süni intellekt sahəsində məşğul olurlar, yəni tədqiqatlar aparırlar və təbii dilin emalı, yəni kompüter lingvistikası deyək də, necə elə ki, kompüter insan dilini başa düşsün bu şəkildə. Bəli. Yəni bu hər iki qızımız o istiqamətdə tədqiqatlar aparır və hər ikisinin məqaləsi fərqli-fərqli məqalələrdir. Bəli. Böyük impact faktoru yüksək olan jurnallarda dərc olunub. Yəni bu bizim üçün magistr dərəcəsində artıq buna nail olmaq bu artıq böyük bir uğurdur. Təbii ki, bəli, təbrik edirik. Bəli, Cəlal Elena Atavan xanım da vurğuladı hazırda məhz sizin orada keçdiyiniz virtual reallıq dərslərlə bağlı istədik bu dərslər barədə siz məlumat verəsiniz. Bəli, bu dərslər Atavan xanım vurğuladığı kimi, yəni Azərbaycanda hal-hazırda keçirilmir və buna hal-hazırda lazımi mühit yoxdur. Lakin, məsələn, tutaq ki, Amerikada artıq inkişaf edib və hətta, məsələn, Facebook şirkəti Oculus Quest VR, Oculus Quest 2 qurğusunu artıq satışa çıxardı və onun üçün də artıq cürbəcür proqramlar var. Augmented and Virtual Reality sahəsində tədbiq olunan proqramların bir çoxu əsasən təhsilə, öyrənmə, biznesə və əyləncə yönümlüdür. Biznes sahəsində bu hal-hazırda istifadə olmasının səbəbi koronadır. Bildiyimiz kimi, insanlar bu günlərdə bir-birlərinə məsafəri danışmaq istəyir və virtual realitindən istifadə elədikdə sən onu sən danışdığın insanın yanında özünü hiss edirsən və bunun üçün hər hansısa bir proqramın yaradılması yeni bir bazara giriş və həmən bazarda uğur əldə etmək kimi bir şeydir. Digər bir suallardan birini vermişdir. Siz ki, məsələn, təhsili olan fərqlərdən nədir? Bəli. Məsələn, Azərbaycan və Amerikanadakı təhsillərdən əsas böyük bir fərq təhsilin könüllü olmasıdır. Yəni, tələbənin dərsə gəlməsi vacib deyil və özü lazımı bildiyi halda gəlir. Düzdür, yəni dərsləri bıraxan tələbə yox idi, lakin tələbə gələrkən yəni, düşünmürdü ki, mən bugün mütləq dərsdə iştirak eləməliyim. Bizdəki bu qayıb məsələlərində problemə görə. Bəli, heç bir dərslərdə məsələn qayıb qeyd olunmurdu. Və bu səbəbdən tələbə az da olsa şura altı anılır ki, yəni, əgər mən universitetə qəbul olmuşamsa, mən oxumalıyam. Oxumalıyam, təbii ki. Və artıq dərsdən niyə qaçım deyə istəmir. Əgər dərsdə iştirak eləmək istəmirsə, sadəcə gəlmir. Bəli. Və bundan üçün heç olur. Digər bir şey isə müəllimlərin fərqi. Ada Universiteti, Natan xanımı qeyd elədiyi kimi, Ada Universiteti artıq belə deyir, xarici təcrübələrdən istifadə edir. Beynəlxalq standartlar cavab verən bir universitet. Bəli, bəli. Və bu beynəlxalq standartlarından bir dənəsi bir şey var ki, müəllim instructor deyə tərcümə olunur. Hansı ki, təlimçi. Bəli. Yəni, bu məqsəd hər hansısa bir məlumatı öyrətmək yox. Yəni, tələbəyə məlumatı necə öyrənmək lazımdır, onun dərsindir. Və artıq tələbə böyük bir iş tələbənin üstünə düşür. Bəli. Həftə ərzində, məsələn, əgər bir dəfə və yaxud iki dəfə dərsə girirsə, həmən dərsdə müəllim istiqaməti bildirir ki, sən bu həftə növbəti həftə ərzində sən nələri özün araşdırıb öyrənməlisən ki, bu sahədə uğur qazanasın. Bəli. Gələcəkdə hər hansısa bir işdə işləyərkən də sən işdəki rəhbərin sənə öyrətmir, sənə sadəcə tapşırıq verir və istiqaməti bildirir. O səbəbdən bu tipli təcrübələrin tətbiq olunması çox müsbət vahəmdir. Əla. Bəli, sizin əlavəniz var. Bilmək istəyirəm. Gənclər çox yaxşı məsələyə toxundular. Ümumiyyətlə, kompüter elmləri çox şaxəli bir tədris hissəsi olduğuna görə o seçim imkanı, dərsdən seçim imkanı olması çox önəmli bir faktordur. Amma bir dənə əsas təhsildə fərq var. Onu xüsusi vurğulamaq lazımdır. Biz orada gördük ki, Amerika universitetləri ilə özəl və dövlət şirkətlərinə əlaqələri çox yüksək səviyyədədir. Yəni, orada oxuyan tələbələr birbaşa olaraq real proyektlərin üzərində işləyə bilirlər. Dövlət və özəl şirkətlərin proyektlər üzərində işləyə bilirlər və bir növ dərsin içərisində siz həm də real praktikanı görmüş olursunuz ki, bu da sizi sabah üçün sənayədə hazırlayır.
Bu da en önemli meselelerden biridir. Bu meseleler Azerbaycan'da da təşkil olunmaqdadır, ama o keyfiyyatlı değil. Ümid edirik ki, bu sayede inkişaf olacağız. Aha, çok sağ olun. Aydın, bəs bizə maraqlıdır ki, Azerbaycan'a olan münasibet ve bir növ gənclərin Azerbaycan'ı təmsil etməsinə dair hansı işler görülür siz tələbələr adından? Orada ictimai fəallıq dedikdə, aslında bu sualı cevap olarak İbrahim daha yaxşı cevap verir. Çünkü o, mən deyərdim ki, burada Azerbaycan adına çoxlu işler etməkdə öncü yolu rolunu görürdü. Ama ümumi danışsak, biz orada diaspora ile ve Azerbaycan səfirliği ile çok sık əlaqələrdə olduk. Evet. Çok sağ olsunlar ki, bize her bir təşəbbüsümüzdə kömək etdilər. Orada Azerbaycan günü keçirildi. Evet. Azerbaycan günündə Azerbaycan yemekleri, Azerbaycan adet ənənələri. Bir növ mədəniyyəti nümayiş edildi. Evet, mədəniyyəti çok, deyərdim ki, yüksək səviyyədə təmsil olundu. Bundan əlavə, George Washington Universitetində Azerbaycan icması quruldu. Yani ki, bundan sonra bizim davamçımız olan tələbələr çox rahatlıqla öz dillərini, öz adətlərini təmsil edə biləcəklər. Yani ki, bizim keçdiyimiz yollar onlar keçməli yox, daha effektiv və daha sizin tez bir şəkildə. Sizin çətinliklərlə onlar üzləşməyəcək, belə deyək. Bəli. Və siz bunun əsasını qoydunuz. Bəli. Yani ki, bu çok bir 5 dakika içerisinde deyiləndi, lakin uzun bir müddət çəkdi bunun əsasını qoymaq. Ümumiyyətlə, ilk olmaq çətindir. İlk olmaq həmişə çətindir. Çünki ilk artıq məsuliyyət daha çox düşür onun üstündə. Bu tələbələrimiz, həqiqətən biz bu tələbələrin seçim, yəni ilk olaraq mən yadım xatırlayıram ki, arsa ilk biz elanı verəndə ki, tələbə götürürük bu istiqamətdə hazırlamaq üçün. Biz arsa 200-ə yaxın sənəd əldə elədi, yəni 200 nəfərə qədər tələb. Onların içərisində 20 nəfər bunlar seçdi. 200-ə qədər müraciət, onlardan 20 nəfər seçildi. Və seçim mərhəsində çox diqqət ayırırdıq ki, niyə? Çünki bunlar ilkdir. Bəli. Bunlar o universitetə gedəndən sonra artıq o universitetdəki professorların, ümumiyyətlə universitetin fikri Azərbaycan haqqında necə olacaq? İlk təsirə çox ünum. Bəli. Qeyd edirik ki, və tələbələrimiz orada oxudular və mən sizə deyim ki, tələbələrimiz elə fənlər var ki, tam olaraq hamısı əla qiymət alıb. Yəni 20 tələbə hamısı əla qiymətlər alıb. Yəni ki, belə fənlər oldu. Və onlar magistr işinin bir hissəsini, yəni birinci hissəsini orada yerinə yetirdilər. İkinci hissəsini də bizdə davam edəcəklər. Və birinci hissəsinin sonunda öz işlərini təqdim edədilər universitetdə. O universitetin professorları həqiqətən olduqca təcrübələnmişdilər ki, magistr tələbə səviyyəsində olan tələbələr bu qədər bu cür intellektual işlər görə bilirlər. Və həqiqətən Azərbaycan haqqında artıq fikirləri də fərqləndi. Yəni, indi qədər tanınmırdı Azərbaycan haqqında, elə bir məlumat daha yoxdur bir çox professorların. Amma bu gənclərin özünün təhsildə göstərdiyi gözəl çıxışları, onların işləri həqiqətən onlar haqqında, Azərbaycan haqqında çox yaxşı. Və bundan sonraki artıq tələbələrimiz bundan istifadə edəcəklər. Yəni, müsbət mənada. Sizin əlavəniz var idi, nəsə? Mən bir şey bildirmək istəyirəm, xüsusən Azərbaycan gününə bağlı ətraflı məlumat vermək istəyirəm. Çünki o, orada bir adi bir gün deyildi, xüsusi bir gün idi. Ümumiyyətlə, Sami mənim dediyi kimi biz fərqində idi ki, bizim haqqımızda formalaşan fikir bilavasitə Azərbaycan gənci haqqında formalaşan fikirdir. Və çalışırdıq ki, həm öz sosial bacarıqlarımızdan, həm təhsilimizdən ölkəmizi tam təmsil edə bilək. Deməli, biz orada ümumiyyətlə, orada biz Azərbaycanlı gənclər olaraq Azərbaycan adı olan hissələrin yerdə olmağa çalışmışıq. İstər səfirliyin tədbirlərində, orada anım günü, zəfər günlərimiz təşkil olundu onlarda, istər diasporanın görüşlərində, istər yerli Azərbaycan icmasının tədbirlərində daim aktiv şəkildə iştirak eləməyə çalışmışıq. Və bizim oradakı əsas fəaliyyətlərimizdən biri tələbə assosiasiyasını yaratmaq və eyni zamanda orada Azərbaycan günü təşkil eləmək. Dekabr ayının birində universitetin çox gözəl bir müzeyində, George Washington Universitetinin müzeyində biz Azərbaycan günü təşkil etdik. Biz orada 5 saat ərzində gələn insanlara Azərbaycanı tanıtmağa çalışdıq. Azərbaycan musiqisindən, tarixindən tutmuş, Qarabağ məsələsinə kimi, incəsənətinə kimi təmsil eləməyə çalışdıq. Hətta tədbir o qədər önəmli idi ki, tədbirdə şəxsən Amerikadakı Azərbaycan səfiri, Xəzər müəllim, Xəzər İbrahim, cənab səfir iştirak edirdi. Bundan əlavə Amerika-Azərbaycan Muğam Federasiyasının rəhbəri Jeffrey Verbuq iştirak edirdi. Çox məşhur Azərbaycanlı rəssamımız var orada, Əbülfəz Bahadur iştirak edirdi. Və
Biz orada bu 4-5 saat ərzində Azərbaycan yeməklərini təqdim eləyərik. Azərbaycan haqqında yüksək fikir formalaşdırmağa çalışdıq. Və eyni zamanda orada müxtəlif viktorinalarımız var idi. Hansı ki, insanlar Azərbaycan haqqında olan o suallara cavab verirdilər. Orada düzgün cavab vermiş insanlara biz hədiyələr verirdik. Orada əsas məqsəd Azərbaycanla bağlı sualları tanış olmaları, xüsusən Qarabağ məsələsi barədə fikirlərinin olması idi. Bəli, həqiqətən çox maraqlı təşəbbüsdür. Nə xoş hissin kimi gənclərimiz var. Yəni harda olmaqla nəsə olmuyor. Ümumiyyətlə Azərbaycan gənci öz vətənini, öz qəlbində yaşayır və ölkəmizin mədəniyyətini sərgiləyir. Gecən gəldiyiniz üçün sizə təşəkkür edirik və işlərinizdə uğurlar arzulayırıq. Mənim sizə də təşəkkür edirik. Çox sağ olun. Biz də sizə təşəkkür edirik universitet adından və bu ikili proqramı işıqlandırdığınıza görə. Biz ümid edirik ki, biz artıq növbəti qəbul mərhələsinə başlamışıq. Yeni tələbələri cəlb edirik və bu proqramın özünün inanırıq ki, böyük bir bu seçim prosesinə təsiri olacaq və daha istedadlı biz gəncləri biz bu proqrama cəlb eləyə biləcəyik. Ümid edirik ki. Çox sağ olun. Sizə təşəkkür edirik. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirik. Ümid edirik uğurlu olar. Dostlar, bugünkü buraxışımızın sonuna çatdıq. Sosial şəbəkələrdən bizi izləməyi unutmayın. Sağ olun. Sağ olun.